Vətəndaş Sevda Balayeva vərəsəlik hüququndan məhrum edilməsi ilə bağlı Ədliyyə Nazirliyi önündə etiraz aksiyası keçirib. O, əlində Ədalətsizlik Naziri yazılı plakat tutub və problemin həllini tapana qədər Nazirliyin önündə oturaq aksiya keçirəcəyini deyib. Təfərrüatlar video reportajda. Bura Ədliyyə Nazirliyidir, amma əslində bura Ədalətsizlik Nazirliyidir. Mən buradan heç yerə getməyəcəm, tam mənim problemlərim həll olunmayana qədər. Çünki mən artıq çox yorulmuşam. 2017-ci ildən mən bu Ədliyyə Nazirliyinin məhkəmələrindəyəm. Və nəhayət, biabırçıcasına məhkəmələr başa çatır. Ədliyyə Nazirliyinin hakimləri Elşad Şamayev, Ali Məhkəmənin hakimi, Sumqayıt Apellyasiya Məhkəməsinin hakimi Lətifə Məmmədova, və Sumqayıt Şəhər 1-ci İnstansiya Məhkəməsinin hakimi Emin Abdullayev tərəfindən rəsmən qarət olunmuşam. Mənim bütün hüquqlarım əlimdən alınıb. Mənim vətəndaş hüquqlarım, vərəsəlik hüquqlarım hamısı əlimdən alınıb. Və mən qeyri-qanuni şəkildə qətnamələr çıxarılır. Belə deyim, aksiya heç bir nəticə vermədi. Ümumiyyətlə, məni ilə maraqlanan yoxdur. Bu qeyri-qanuni qətnamə çıxardan Elşad Şamayev, Ali Məhkəmənin hakimi, Lətifə Məmmədova, Sumqayıt Apellyasiya Məhkəməsinin hakimi, Emin Abdullayev kimi hakimlərlə heç kəs maraqlanmır. Bunlar tam cəzasızlıq mühitində sərbəst şəkildə belə qanunsuz qətnamələr çıxardırlar. Mənim qətnamamda Lətifə Abdullayevə heç də göstərmir. Emin Abdullayev isə göstərir ki, yetərli qədər sübut yoxdur. Sübut bunlar nəyə deyirlər? Mən xəstəxana kağızı təqdim eləmişəm, ağır əməliyyat keçirmişəm və müddəti bir qədər müddətdə gecikmişəm. Bütün bunlar Ədliyyə Nazirliyi üçün, Elşad Şamayev üçün qətnamə sayılmır mı? Mən bax burada oturacağım, heç yerə getməyəcəm, ta ki mənim problemim həll olunmayana qədər. Bu cür hakimlər cəzalanmayana qədər. Elşad Şamayev, Ali Məhkəmənin hakimi, Lətifə Məmmədova, Sumqayıt Apellyasiya Məhkəməsinin hakimi, Emin Abdullayev, hələ də başa düşə bilmirəm ki, bunlar yetərli qədər sübut yoxdur deyəndə nəyi nəzərdə tutmuşlar? Mən ölməliyəm, bunlar üçün sübut olsun. Sevda xanım, sizinlə dünə danışdıq. Bəli, danışdıq. Yəni, yaxınlaşmıyor. Siz ki, məni növbəti məhkəmə prosesinə hörmətli Kemal müəllim. Növbəti məhkəmə prosesi Plenum məhkəməsidir və artıq 5-ci mənim məhkəməmdir. Bəlkə də çox mən qarışdırıram. Mən belə qəzab çəkirəm bu işdə. Mənim artıq Plenum məhkəməsinə getməyə nə halım var, nə səhhətim ona yol verir. Mən çox yorulmuşam. Əzab çəkirəm mən artıq bu proseslərdən. Heç özüm də bilmirəm, nə edeyim. Mənə elə gəlir ki, mən elə bu aksiyalarda artıq ömrümü başa vuracağım. Bu iki hakimlə mübarizə apara-apara. Növbəti məhkəmə prosesinə göndərirlər məni. Bu da mənim üçün həddindən artıq əzablı bir işdir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.